Rusiyanın Ukraynanın Donetsk vilayətinin Kramatorsk şəhərindəki hotelə endirdiyi zərbədə iki əcnəbi jurnalist yaralanıb. Daha bir nəfərin dağıntılar altında olduğu xəbər verilir. Bu barədə Donetsk vilayəti administrasiyası məlumat yayıb. Onlar Ukrayna, Amerika Birləşmiş Ştatları və Birləşmiş Krallıq vətəndaşlarıdır. Bildirilib ki, hücum İskəndər M raketi ilə həyata keçirilib. Yaşayış massivində yerləşən otellə yanaşı, ətrafdakı çox mərtəbəli bina da zərər görüb.